Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarına qarşı aksiyanın 105-ci günüdür. Aksiyanın gedişi ilə bağlı son məlumatları bizimlə Şuşadan birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Salam Elnur, eşidirik sizi. Salam Ruslan, bir daha hər vaxtınız xeyirli olsun. 105-ci günün çox hissəsi geridə qaldı. Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsində isə etiraz aksiyaları hələ də davam edir. Tam 105 gündür ki, yolun Şuşadan keçən hissəsində ekofəallar Azərbaycanın suveren ərazilərində törədilən yaşıl terrorun dayandırılması uğrunda dinç mübarizə və mücadilələrini davam edirlər. Demək olar ki, elə ötən günlərdə olduğu kimi bugün də avtomobillərin hərəkətinə maniyyə törətmədən iştirakçılar ərazilərimizdə olan təbii sərvətlərimizin qanunsuz talanının dayandırılıb və həmin ərazilərə monitoring qruplarının getməsini, səfərinin təmin edilməsi uğrunda mübarizələrini yenə də davam etdirirlər və bildirim ki, bugün də elə səhər saatlarında Beynəlxalq Qızıl Xaç Komitəsinə aid 11, Rusiya Sülhməramlı kontingentinə isə 4 avtomobilin hərəkətini biz qeydə almışıq. Yəni ötən günlərdə olduğu kimi bugün də humanitar məqsədlər üçün yol açıqdır. Amma hələ də tələblər yerinə yetirilməmiş qalır. İştirakçılar çox iddialıdırlar və bildirirlər ki, tələblər mütləq şəkildə yerinə yetirilməlidir. Çünki qarda, qışda, soyuqda, şaxtada bu mübarizəni davam etdiriblər və bildirirlər ki, bura suveren Azərbaycan əraziləridir və bizim tələblərimiz yerinə yetirilənə qədər biz öz dinç mübarizəmizi davam etdirəcəyik. Ruslan, mənim çatdıracaqlarım bunlardan ibarət idi. Sözü yenidən sizə veririk. Nur, təşəkkür edirik məlumatlara görə.